İtkin düşmüş hərbi qulluqçuların axtarışı zamanı patlayış nəticəsində yaralanmış hərbiçimiz vəfat edib. Bildirilib ki, Suqovşan yaşayış məntəqəsi istiqamətində azad edilmiş ərazilərdə itkin düşmüş hərbi qulluqçuların axtarışı zamanı aprelin 3-də mina patlaması nəticəsində xəsarət alan Azərbaycan ordusunun hərbi qulluqçusu Əsgər Bayramov İlkin Bayramoğlu həkimlərimizin səyinə baxmayaraq bugün səhər saatlarında vəfat edib. Biz də Kanal 13 olaraq vəfat etmiş hərbi qulluqçularımızın ailələrinə başsağlığı diləyirik.